Boşanmışı ne ata istemir, ne ana istemir, ne aile kabul edemir. Milyonlarla bu deyik bir uşağından, iki uşağından küçelerde kadınlarımız var. Niye pozbunluğuna meşgullar? Çünkü onlara ne ata kabul edemir, ne ana kabul edemir, ne kohum kardeş kabul edemir boşanmamızı. Evde gelir bir subay kız alır, evlenir, ama biz oluruz zibil. Ben kız övladı yetiştirem. Dövlətin xəbəri var mı? Mənim uşağımla işləm yaşıyor. Bəlkə mən şey, ne deyilir, alkoqolikayam. Mənim uşağıma bir nə vaid ayrılmalıdır, nə pul ayrılmalıdır. Deputatlara demək istəyərdim ki, o siz öz xeyrinizi hər gün qərarlığa qəbul edirsiniz. Bu ailələ, tək qadınlara da, ailə boşanmış qadınlara niyə sosialdan evlər bizi ayırmaq? Bizi də salsınlar da sosial evlərə. Biz də 300-400 manata ev ala, öz uşağımızı normal gələcək üçün vətəndaş gördük. Deyirsiniz ki, bəziləri pozğunçu. Pozğunçuluğu görən uşaq sabahçı gün cəmiyyətə, anasını bütün günü pozğun gün davamçısıdır da, cəmiyyətə hansı xeyir gələ bilər onun uşağından? Milli məclisdə kimdirsə, o böyüdür. Bir gün bu mövzunu qoysunlar tək analar. Bu tək analara bir baxsın, bu uşaqlarla maraqlansın. Bunların heç olmasa, məktəblikləri pulsuz versinlər. Milyon verib o çıxartmaqdansa, Eurovizyona 20-ci yerlə gəlməkdənsə, o qaloboyları öpüşüb görüşəni. Belə o milyonu ayırardı, bu uşaqlar bizim cəmiyyətin əskərlərimizdir də, həmin əskərlər uşaqlar da vətəni müharibə eləyib, Qarabağı qaytaran bizim bir düşmənimiz var, axı biz də sağlam böyüdək də övladımızı. Biz də övladlarımızı çayla, qəndlə, ətdən böyüdək də, bir kilo ət onlar da aparıb versin də uşaqlarına. Şor pendir nə qədər yiyəcəklər uşaqlar?